Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azərbaycan Prezidentinin əhalinin sosial rifahının yaxşılaşdırılması sahəsində əlavə tədbirlər haqqında imzaladığı sərəncama əsasən 2023-cü ilin yanvarın 1-dən minimum əmək haqları 45 manat və ya 15% artırılaraq 345 manat olacaq. Minimum maaşın artırılması bütün işçilərə şamil edilməyəcək. Oxu24.com xəbər verir ki, minimum maaş artımı xüsusi qaydada əmək haqqı alanlar istisna olmaqla digər bütün sahələrdə çalışanlara şamil olunacaq. Bunlar vahid tarif cədvəli üzrə maaş alanlardır. Vahid tarif cədvəli üzrə maaş alanlar isə aşağıdakılardır. Elm, səhiyyə, sosial təminat, mədəniyyət, gənclər və idman, kənd təsərrüfatı, ekologiya, mənzil kommunal, nəqliyyat və rabitə, meliorasiya, su təsərrüfatı və balıq artırma müəssisələrində, dövlət ümumi təhsil və peşə təhsili müəssisələrində bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsi aparılmış müəllimlər və digər təhsil işçiləri istisna olmaqla təhsil müəssisələrində çalışan işçilər. Dövlət qulluğunun xüsusi növündə çalışan əmək haqqı haqları vahid tarif cədvəli üzrə ödənilən mülki işçilər. Oxu24.com xəbər verir ki, minimum maaş artımı xüsusi qaydada əmək haqqı alanlar istisna olmaqla digər bütün sahələrdə çalışanlara şamil olunacaq.